Biraz elə bir sənətdən uzaqlaşdın, sən sonra yenə gəldin, hə? Sənətdən uzaqlaşdım deyəndə, sənətdən bugünkü gündə mən hal-hazırda başqa bir sahədə də çalışıram. Aha. Hə, yəni ki, marketing sahəsində çalışıram. Ona görə də mən keçən dəfə dedim ki, bu pandemiya başlayanda onu dərk elədim ki, bu şəxsi fikrimdir. Yox, yəni ən lazımsız sənət bu müğənnilik sənəti oldu. Necə? Ən lazımsız sənət müğənnilik sənəti oldu ki, santexnik idi ki, ən azından getdi kimsə krantını bağladı, 5 manatını qazandı. Bizi yox səviyyəsində, yəni ümumiyyətlə bu elə bir musiqi deyilən şey olmayıb, yəni o dərəcəyə düşdük. Son vaxtlar bir də müğənnilərə biraz nifrət oldu elə bir ki, bunu desəm, belə kobud da desəm. Bilirsiniz nəyə, təkəbürlükdən irəli gəlir ki, o bəzilər var ki, yəni o mən, bəzi müğənnilər. Və yaxud da ki, öz maşınlarınla, nə bilim, villalarınla, hər kəs nəyi varsa onu göstərirdi. Qızıqlandırdı. Qızıq yaratdı insanlarda. Və sonra dedə ki, nə oldu, bəs indi o görüntü nə idi və indi çıxıb ağlaşmağımız nədir ki, hə, bizim axırımız nətər olacaq? Ona görə də gərək orta məxrəzi tutmaq lazım. Mənim öz şəxsi fikrimdir. Mən buna tam əleyhinəyim ki, heç vaxt o mən sözü deyilməməlidir.